Lənkəran Dövlət Dram Teatrı İranlı həmkarları ilə əməkdaşlığını davam etdirir. Bu dəfə Lənkəran Teatrının səhnəsində İranlı rejissor Qərib Mənüçöhrünün quruluş verdiyi Senemarın qətli tamaşası oynanılıb. İran dramaturqu Behram Beyzayının əsərinin motivləri əsasında hazırlanan tamaşanın premyerası anışılaq keçib. Bəhram Beyzayinin Senemar faciəsi əsasında hazırlanmış tamaşanın məşqləri bir aya yaxın davam edib. Tamaşaçılar tərəfindən maraqla qarşılanan səhnə əsərində rolları xalq artisti Qabil Quliyev, əməkdar artist Sucəddin Mirzəyev, artistlərdən Səyyad Əliyev, Aynur Əhmədova, Emin Fərzullayev, Rauf Zeynalov və Amil İbrahimli ifa ediblər. İranlı rejissor Qərib Mənüçöhrinin quruluş verdiyi bu tamaşanın səhnə tərtibatçısı rəssam Tərlan Sadıqov, musiqi tərtibatçısı isə Fərahim Fərəcovdur. Bugünkü tamaşada mən Ərəb Sultanı Nömanı ifa edirəm. Nöman nə qədər öz xalqına, millətinə mehribandısa, xoş xasiyyətlisə, bir o qədər də amansızdır. Və onun amansızlığı hətta çox zaman öz həm millətinə qarşı da əməllərində özünü göstərir. Əsərin baş qəhrəmanı Senemar dünyaca məşhur memardır. Həm zalımlığı, həm də xeyirxahlığı ilə çıxaran Nöman adında Ərəb Sultanı öz əyalətində tayı bərabəri olmayan böyük bir saray tikdirmək arzusuna düşür. Bu məqsədlə o Senemarı ölkəsinə dəvət edir. Senemar hər kəsi təəccübləndirəcək belə bir saray tikəcəyini sultana söz verir. Nöman adlı padişah istəyir bir dənə qəsr tiksin ki, onun tayı heç yerdə olmasın. Senemar neçə il əlləşir və bu qəsri tikir və Nöman istəyir ki, bunun tayı olmasın, ona görə Senemarı o tikdici qəsrin üstündən atır və ölməyinə fərman verir. Qeyd edək ki, artıq İranlı rejissorların Lənkəran teatrında ikinci işidir. Bundan əvvəl 2015-ci ilin dekabrında İranlı yazıcı Bəhram Beyzayinin İlan Sultan əsəri İranlı rejissor Xeyrullah Təğyanipurun quruluşunda Lənkəran səhnəsində tamaşaya qoyulub. Həmin tamaşa ilə teatr müxtəlif sənət yarışmalarında, o cümlədən İranda keçirilən beynəlxalq Fəcr festivalında çıxış edib. Nurani Əliyeva, Vüsal Yaqubov, Ölkə Xəbər, Lənkəran.